Üzücüdə namazda bizə nə deyə bilədi? Bir də İxlas surəsindir. Qul huvallaha demək. Amma vacib deyil də qul huvallaha deyə. Başqa surə də deyə bilərik. Amma çalışın namazınızda heç olmasa bir namazınızda o İxlası deyin. Hədisdə var, kim gündəlik namazında 5 namazı qıla, gün ərzində bir dəfə İxlas surəsini deməyə, mən bu hədisin nədir həqiqəti Allah bilir. Kim gün ərzində 5 dəfə namazı qıla, 5 gündə o 5 namazda bir dəfə İxlası deməsə, matə. Ölər o insan Əbu Ləhəbin dinində. Əbu Ləhəb bilirsiniz də kimdir? Əbu Ləhəbin dinində ölər gedər. İxlas surəsindən bilmirəm nəyi var, nə əzəməti var. Əzəmətdir bu. Üzüzdə necə nazil oldu? Yahudilər gəldilər Peyğəmbərə yaxınlaşdı. Bizə Allahı mədh eləyə bilərsən, izah elə görək Allah necə olur? Surə nazil oldu. Qul huvallahu əhəd. Dey onlara Peyğəmbər, o Allah təkdir. Allahu səməd. O Allah ehtiyatsızdır. Ləm yəlid, doğulmadı. Və ləm yulad, doğulmayıb. Və ləm yəkun ləhu kufuvan əhəd. Onun tayı bərabəri yoxdur. Onun tayı bərabəri. Bu surə nazil oldu. Bu qədər bunda bərəkət var. Bu qədər bunda bərəkət var. Gündə sübh namazından sonra 10 dəfə ixlası deyin. O gün Allah Taala sizə inayətlərin göndərəcək. Arxayın ola bilərsiniz. Bu bir. İlahi inayətləri siz qazanırsınız. Praktik rahat bir gün danışdım ki, biraz əməli bir mövzu olsun. İkinci, ana ataya ehtiram elədiyin gün ömrün o günün bərəkətli keçəcək. İnanın sözüm. Səhər çıxmamış hamımıza tövsiyə edirəm buradan. Heç olmasa evdən çıxanda bir dənə anavın üzündən öp, atavın əlindən öp çıx bayrı. Bunu qazanacaqsan sən. O yan bu yanı yoxdur. Anavı nəbadə. Narazı eləyib çıxasan. Bu bir. Nəbadə də narazı eləyib çıxasan, deyəsən qaydanda gəlib halallıq alaram. Allah eləməsin, qaydarsan ana dünyasında işib. Ömrünün axırına qədər özü bağışlamarsan. Ömrünün axırına qədər. Ona görə müqayət olun. Anatanı rahat eləməyin. Ananın atanın gəlib qədrin bilə insan. Hədis oxudum, qaldım deyim ya deməyim. Amma yazmışam deyirəm sizə. Məyus olmasın heç bir insan burada. Hədis budur. 4 qrup insan var, hesab kitab eləməyəcək Allah deyəcək, aparın atımın cəhənnəmə. Heç bunu görmək istəmirəm mən. Kimdir onlar? 1. O insan ki, şərab içib, vəlov bir qətrətin, bir qətrə. Tövbə eləməsə də, tövbə eləsə heç. Vəlov bir qətrətin, şərabı içib bir qətrə, bir damla deyib dodağına, tövbə də eləməyib. Onu hesab kitabsız cəhənnəmə atacaqlar. O insan ki, namazların qılmır. Bir rikət namazı gedib qəzaya, bir rikət namazı. Allah deyir, hesab kitabsız atacağım onu cəhənnəmə. Yığılıb qalıb qəzalar, sabah qılaram, bürsün qılaram, o insanlar üçün də bu söz. Namazlarınızın qəzasını qılın. Deyib, bir rikət qəza ilə gəlsin, bir rikət qəza ilə. Etinasız gəlsin amma. Sorğu sual eləməyəcəm səni, deyəcəm atomunu cəhənnəmə, lazım deyil məndə mənə. Ola bilər cəhənnəmdə bir dövr yansın, cəhənnətə gətirsinlər, bu mümkündür. Amma deyər, aparın atomunu cəhənnəmə. Üçüncü budur, zəkat bilir sizə nədir? Zəkat neçidən şeyə gələr? Məsələn, buğdası insanı çox olsa, zəkat gələr. Buğda ki, çox oldu, bir miqdarını aparıb zəkat verməlisən. O buğdanın bir dənəsi zəkat ola, qala sənin cibündə. Bir dənə buğda da çatdırmalısan, dənə. Deyir, o dənəni verməsən Allahın yolunda, aparıram, atarım o insanı cəhənnəmə hesab kitabsız. Axırıncı sözüm, yəni bu hədisin axırıncı sözü. O insan ki, anasına, atasına ağ valideyn olub, vəlov bir ləhzətin, bir an baxıb tərsəs anasına, üzün turşuddu anasına baxanda, tövbə eləməsə Allah deyir, yeri cəhənnəmdir. Tövbə eləməsə yeri cəhənnəmdir. Amma evdən çıxır, ananın üzündən öpür, atanın üzündən öpür. Bu insan bilsin ki, o günü yaxşı keçəcək, inanın sözlərinə. Bərəkətlə gəlib keçəcək ona verin. Allah verəcək ona bərəkəti. O insanlar ki, ataları, anaları dünyaların deyişib, sizə deyirəm sözümü. Necə olmasa hər gün bir dəfə bir salavat deyin, göndərin onların ruhuna. Sizin də ömrünüz bərəkətli keçəcək. Onların narahat olmasınlar. İkinci əməlim bu idi. Ana atayla mehriban davranırsan, Allah inayət edir. Hətta inanın mənim bu sözümə ki, bir dənə ana ilə ata ilə o qədər gözəl davranarsan, Allah o il sənə həc ziyarətini yazar və gedərsən həc ziyarətini ziyarət edərsən.
Ben rahat olmayayım ki, benim pulum yoktu, varım yoktu, ben necə giyeceğim? Allah yazdı giyersen de, kurtardı. Kardeşlerden biri dua edirdi, danışmışam yoksa yok. Çok istiyordu, ben tanıyorum o adamı. Çok istiyordu geçsin həccə, ama da imkanı yok, pulu yok. Həccə neçə gün kalmıştı? O kardeş, Allah bir nəfər nəsib elədi, geldi, yaxınlaşırdı, ben sana istedim həccə göndereyim. Bu çok deyir, kədərləndi, qəmləndi, böyle o sevinc qəbidə, narahat oldu. Böyle içindeki, ben buna layık deyiləm. Deyir, evden ne çıxanda, deyir, vallahi. Deyir, indi bu həccimin düzdü pulum verib. Cümbə də baxdım, heç neyim yoxdur. 2 manat pulla çıxdım, getdim ziyarətə. 2 manat pulla. Öz-özümə də fikirləşirdim, mən 2 manatla neyinəcəm. Gəldim, çatdım ziyarətə. Amma elə qoymadı heç Allah çətinliyi çəkim. Heç bir çətinliklə üzləşmədim. Hələ hey Allah getirirdi orada mənə pul. Qaydanda evə çatanda evə əlimə attım cümbə. Böyle əlimə baxdım, görüm pul deydi. Çıxartdım, gördüm 2 manat. Həmən 2 manat cibimdə qalıb. Siz sanki Allah başı saldı ki, 2 manata ihtiyacımız vardı hep ya. Ne narahat idim? Yazmışdıq adı. Adı yazmışdıq, o 2 manata ihtiyacımız var. 2 manatın da qalsın sənə. Biz aparanda gətirəndə belə aparıb gətiririk. Biz üçün lazım deyil ki, belə əziyyət çəkəsiniz siz. Allah inayət eləyəndə edir. İndi nə ibadət eləmişdi, mən bilmirəm. Sizə də aiddir. Bir dənə o xırda ibadətlərlə Allahın o rəhmətini çəkə bilərsiniz bizə. Bu bir məsələ, iki məsələ. Üçüncü məsələ, bunu elədiniz Allah inayəti nəsib edəcək. Çalışın namazı, əvvəl vaxt qulun, imkan təqdirində də cəmaatla qulun. Əvvəl vaxt, imkan təqdirində cəmaatla qulun. Cəmaatla qılınan namaza Allah o qədər əcir mükafat verir. Hətta Allah deyir, sən ki gəldin, ha, piş namaz başladı. Allahu Əkbər. O Allahu Əkbər deyən kimi, sən dedin Allahu Əkbər qoşuldun. Biri geldi rükuda koşuldu. Biraz gecikdi de hə? Deyir o birinci Allahu Ekber deyənin əcri mükafatı hara, o rükuda koşulanın əcri mükafatı hara. Yer göy fərqi var. Tez koşulu. Geldi cərgədə deyandı. Hətta birinci cərgə üçün bir dənə hədis oxumuşam. Birinci cərgədə deyanlar üçün de. Buyurur. O insan ki birinci cərgədə dayanıb, innəs-səlat fi səffil əvvəl kəl cihad fi səbilillah. Bir insan ki deyir, cəmaat namazında gəlib əvvəl sırada dayanıb, o sanki Allah yolunda cihad eləyənin savabı ona verilir. İndi bəli ola bilər alim olsun, savadlı adam olsun, bir adam olsun, onu da qabağa verərlər. Qiraəti yaxşıdır onun. Amma bəzi vaxtlar girsən məscidə görsən boşluq qalıb, o yan boş, bu yan boş, bunları eləməyək. Oraları dolduralım. Yaxşı olar ki o nizamımız, intizamımız olsun. Ve cemaat namazı qılan, namazı evvel vaxt qılan İmam Rıza Aleyhisselam deyir, Allah ona evvel vaxt qılsa namazı 10 dənə bərəkət verər. 10 nədir? Birinci buyurur, ömrünü Allah bərəkət verəcək. Bu bir. İkinci buyurur, Allah ona pak övlad verəcək. Pak övlad. O övlad ki atanın, ananın başını uca edir. Üçüncü budur ki Allah onun günahlarını bağışlayacak. Allah 4 nuraniyyət verecek. 5 cehennemden nicat verecek. 6 pulunu paklayacak. 7 əməl dəftəri sağ əlinə veriləcək. 8 Allah ki onun canını alacak. Mələk göndərir, can alır. Canın alanda rahat can verecek. 9-cu budur. İlahi tofiq nəsib olacak. 10-da budur yeri cənnətdə o insanı. Əvvəl vaxt namaz qılanı. Heç olmaz bir dənə kinəzi yadda saxlayın. 10 dənə yadda saxlamasınız da. Allah bu kadar əcr mükafat verir. Bak bu da bu. Üçüncü məsələ. Dördüncü məsələ. Axır sözlərim. Bu ne eləyən insan? Allah Teala buna da nəsib eləyəcək. O nədir? Hardakı ilahi imtihanla üzləşdiniz, baş uca çıxdınız, o imtihandan ilahi inayət başın üstündədir. Düzdür. İmtihanındır da, hər bir imtihanı var. Evdə sənə, qəzəb gəldi, pik həddə çatdı. Ürəyin partlayır ki, söz deyəsən. Ürəyin partlayır, qışqırmaq istəyirsən, diyandıra bildin özvi, narahat olma, Allahın rəhmət əli başın üstündədir. Allah nəsə verdi artıq sənə, xəbərin yoxdur sənə. Çıxacaq zambari nəsə olacaq, mümkün deyil olmasın. Gedin bunları yoxlayın. Yəni, mən sağ, siz də sağ, mən burada xutbə edirəm, səhv olsa gəlib deyərsiniz. Allah deyir, üzü ağ çıxsın imtihandan, xoş olun.